Mən Qarabağ anlayışla qarşıyam. Həqiqətən o qrafika baxanda çox ağırdır. O futbolçuları qınamaq olmur. Yəni uzaq yol məsafəsi, bəzən Newcastle-da City ilə oynayacağı qeyd olunur. Gəlin reallıqları danışaq. Elə burada bir şərh var. Onun üzərinə gəlməyə çalışıram Ahmet. Məsələn, Dadaş adlı izləyicimiz bildirir ki, salam axşamınız xeyir. Biz də sizi salamlayırıq. Hər vaxtınız xeyir. Bizim dəyərli, sabit, daim canlı yayımızda olan izləyicilərimizdən biridir. Sizdən bir xahiş etmək istəyirəm. Liverpool-Manchester oyununda hakim 45 dəqiqə ərzində 8 dəfə oyunu saxladı. Turan Karvanı oyununda 23 dəqiqə ərzində 13 dəfə. Niyə? Maraqlı sualdır. Bu sualın cavabı əslində elə Qarabağ, Newcastle, Qarabağ Neftçi ətrafında gedən müzakirələrdə gizlənir. Bizi Manchester City ilə müqayisə etməyin heç bir anlamı yoxdur. Və ya Newcastle-la müqayisə etməyin heç bir anlamı yoxdur. İngilislər hətta deyim ki, həftə ərzində hər gündə futbol oynasalar, çıxıb Qarabağın oyunda yenə çətinlik yaşamayacaq. Amma bizim çempionatda bax, statistikaya bax, 45 dəqiqədə 8 dəfə, 23 dəqiqədə 13 dəfə. Bu bizim hakimlərimizin səviyyəsidir. Bu bizim çempionatımızın sürətinin səviyyəsidir. Nə qədər aşağı səviyyədə keçməyinin səviyyəsidir. Yəni o baxımdan mən Qarabağı başa düşürəm ki, Qarabağ üçün həqiqətən çox çətindir Ahmet. Çox çətindir. Biz Liverpool oyunda gördük də, aradakı uçurumu, fərqi gördük də. Yəni çox danışırdıq ki, Liverpool eniş yaşayır, məğlubiyyətləri var. Liverpool bu günləri 10 oyunun 10-unu da uduzsa, 11-ci oyunda çıxıb Qarabağın oyunda yenə favorit daşıyır. Yəni bu reallıqları görməzdən gəlmək olmaz.